uşaqları yola saldım, getdilər. Allah prezidentimizə can sağlığı versin, bala. Çox gözəl prezidentdir. Elə televizorda görürdüm onu, deyirdim, ay Allah, bir dəfə bunu yaxından görəydim. Gördüm də, Allah ona can sağlığı versin. Bütün müalicələrin hamısını onları elətdirir. Mənim nəyim var, Muradın gözü nurla qayıtsın üstümə, ya Rəbbim. Cəmi 21 gün sonra Həcər nənənin arzusu yerinə yetdi. 29 yaşlı nəvəsi Murad Zamanov Türkiyədə əməliyyat olunaraq geri dönüb. Heydər Əliyev fondunun dəstəyi ilə martın 14-də Türkiyəyə yola salınan gənc qısa zamanda öz sağlamlığına qovuşub. Allahım, sənə şükür, Allahım. Allahım, qurban olum prezidentimə, Allahım. Murad deyir ki, Türkiyəyə getmədən öncə bir çox həkim müayinəsindən keçib. Ona əməliyyatın riskli olduğu bildirilib. Bundan sonra o fondun dəstəyi ilə martın 14-də Türkiyəyə göndərilib. 2 saat cərrahi əməliyyatı çəkdi. Çox gözəl nəticə oldu. Sonra məndə glokoma idi da, məndə göz təzyiqi 40 idi, çox yüksək idi. O idi, yəni sinirləri məhv eləyən. Elə oldu ki, əməliyyatdan çıxdım, 3 gün hospitalda qaldım. Sonra bir dəfə də lazerlə əməliyyat elədilər. 2 gün bundan qabaq bir dənə də cərrahi əməliyyatı oldum. Hər şey çox gözəl, hər şey, yəni, yaxşı oldu. Əməliyyatının bahalı olduğunu deyən Murad Zamanov sağlamlığına qovuşmağa kömək edən hər kəsə təşəkkür edir. Bunun əməliyyatın belə fikirləşməyə elə bunun müayinəsi, bunun müalicəsi çox bahalı idi. Yəni, açığı, yəni mən o zəif gözlə mən onu harada işləyib onu mən düzəldə bilməzdim. Mən cənab prezidentə minnətdarlığımı bildirirəm ki, çox sağ olsun, Allah razı olsun. Xanımından Allah razı olsun, minnətdaram. Heydər Əliyev fondun əməkdaşlarına minnətdaram. Allahımızın razılığı ilə, prezidentimizin sayəsində nəvəmin gözü əməliyyat oldu. Şükür Allaha, yaxşıdır. Çox şükür Allaha ki, Allah bu günü mənə qismət elədi. Allaha şükür, nəvəmin gözü yaxşı görür. Allaha şükür, yaxşı müalicələr eləyiblər, elətdiriblər, yaxşı müalicələr götürübdü. Qeyd edək ki, Murad Zamanovun 16 yaşından etibarən gözlərində problem yaranıb. Samir Cəbiyev, Mirislam Əhmədoğlu, Əhməd Məmmədov, ATV Xəbər.